Oğul, evlendirdi. Oğul, bağış qurubdur. Gel qonşudan baltanı al gətir, bu ağacları kəsək doğrayaq. Qonşudan? Yaxşı. Salam əmi, atam deyir ki, baltanı versin ağacı kəsəcəyik. Balta zədə yoxdur, nəzir məndə, mənim baltam var. Yaxşı, oldu. Oldu, hə? Qonşu deyir ki, baltamız zədimiz yoxdur bizim. Ay, bu nəsimiş adamda, heç tad olmaz, yer öz baltamızı gətə bana, yer.